Ha, bu məktəbdir. Baxmaq istəyirəm ki, mən harasına yazılım 6-cı nömrələ. Çox da şeyində yazılmıyor. Baxın, 19 nömrəli poliklinika. Azərbaycan Respublikası Qaradağ Qaziləri İctimai Birliyinin Qaradağ rayon filialı. Lökbatandan çoxdan gedənlər bəlkə də heç parkı görməyiblər. Tərtəmiz parkdır. Baxırlar parka, qolluq edirlər. Thank you.
Azərbaycan Respublikası Qaradağ Qaziləri İctimai Birliyinin Qaradağ rayon filialı. Burada duvarisin arxasıdır. Zabalın söküblər, yəqin tədəliyəcəklər. Zonarlı poliklinika. Altıncı ev budur.
arasında yazılıb 6-cı nömrəli. Yoxdur, iş yerində yazılmıyor. Amma adresi 6 budur. Mən keçən dəfə buralarda olmuşam. Tamam, bu da məktəbdə. Ha, bu məktəbdə.
Thank you.